İzleyicilerimiz hamınızı hoş gördük. Bugün sizler için, müəllimler için en çok istifadə edilen Google Forum'un izahlı videosunu başa salacağım. Deməli, Google Forum ne demektir? Google Forum müəllimler için test sınav düzeltmek için, hazırlamak için istifadə olunan bir proqramdır. Yəni bu proqrama daxil oluruq. Müəllimler istədikləri sınavları oraya yerleştirir. Tələbələri üçün faydalana bilərlər. Deməli, Google'dan girdik. Deməli, Google Forum'u girmek için hökmən burada Gmail olmalıdır. Gmail siz Google Forum'a daxil olmaq qeyri mümkündür. Əgər Gmail'iniz yoxdursa, Gmail'i yaradıb Google Forum'a daxil ola bilərsiniz. Deməli, belə bir səhifə açılır. Başlıqsız forma gəlir. Başlıqsız forma nədir? Burada forma təsviri var. Başlıqsız formanın aşağısına forma təsvirini yazır. Məsələn, Azərbaycan dili. Hansı fəndən imtihan, sınaq testi düzəltmək istəyirsinizsə, deməli, bura yazırıq Azərbaycan dili. Sonra burada ikinci var, başlıqsız. Başlıqsız sual nə deməkdir? Başlıqsız sual odur ki, yazırıq isim nədir? İsim nədir? Yazdıq bura sual şərəsi. Yazdıq bura isim nədir? Deməli, burada seçim forması var. Seçimə daxil oluruq. Deməli, seçim özündə nə deməkdir? Variantları yazırıq A variantı. Əşya bildirir. Bura yazdıq əşya bildirir. Mən burada test-testləri, yəni ağzıma qədər yazasam, sırf, yəni, siz başa düşərsiniz, əşya bildirir. Sonra burada seçim əlavə edin və ya digər əlavə edin. Digər əlavə edinə daxil oldu. İkinci variant açılır. Yəni, bura seçim əlavə edin. Bunu pozaq. Bura yazırıq B variantı. Bura yazırıq hərəkət. Sonra C variantını yaratmaq üçün seçim əlavə edin. Yazırıq seçim üçünü pozuruq burada. Yazdıq bura C variantı. Miqdarın bildirir. Ta o sözün yazmıram. Seçim əlavə edin burada. Deməli, 4'ü, seçim 4'ü pozuruq. D variantı yaradırıq. Sayım bildirir. Misal üçün yazırım. Sayım bildirir. Y variantını da yazmaq üçün. Deməli, yazırıq seçim altını pozuruq. Y variantın yox, bunu pozuruq. Seçim deməli seçimi pozduq. Deməli Y variantını yazırıq. Yenə yazırıq hərəkətin bildirir. Deməli hərəkətin bildirir yazdıq bura. Deməli bunu elədikdən sonra burada çoxsaylı seçim var. Çoxsaylı seçim özü nə deməkdir? Deməli burada qısa cavab, paraqraf, çoxsaylı seçim vasitə. Qısa cavab nədir? Deməli qısa cavab mətnin cavabın qeyd eləmək üçün yazıb ki, isim nədir? İsim əşyanın adını bildirir. Sadəcə burada əşya bildirir qısa mətin kimi yazılacaq. Yəni burada yazılacaq əşyanın adını bildirdi. Qısa cavab bu olaraq getdi. Paraqraf nədir? Ən uzun cavab. İsim nədir? İsim əşyanın adını bildirir. Kim nə hara suallarına cavab verir? Uzun mətnin cavab kimi siz qeyd edə bilərsiniz. Çoxsaylı seçim, yəni A, B, C, D, E variantıdır. Xanaları da qeyd etmək onun kimi bir şeydir. Aşağı açılan da nə deməkdir bu? Açıq tipli suallara aiddir. Yəni 1, 2, 4 və s. ya 3, 5, 6 olan cavabları fayl yükləmə daxil olmuruq. Deməli, bunlar çox vacib bir şey deyil. Qeyd qutusu nə deməkdir? Qeyd qutusunu da sizə başa salım. Qeyd qutusu da açıq tipli suallara aid üçündür. Yəni, cavabı almış o 1A, 2B, 3C onun üçün istifadə olunur. Sonra burada aşağıda gördüyümüz bu nə üçündür? Bu ikinci sualı düzəlmək üçün də yazırıq, məsələn, feil nədir? Sonra qeyd elədikdən sonra bunu yenə daxil olur 3-cü sualı, yenə daxil olur 4-cü sual, 5-ci sual və s. ilaxır kimi suallardan istifadə edirik. Sonra burada bir şey sizlər üçün izah edim. Deməli, bu işarə nə üçündür? Bu işarə daxil oluruq. Məsələn, coğrafiyadan test düzəltmək istəyirik. Bayraq şəklini qoyuruq. Bayraq şəklini daxil oluruq və test sualımız hazır olur. Yəni, onun üçün istifadə olunur. Buradan çıxdı. Deməli, bu nə üçündür? Ən çox xarici dili müəllimlər üçün istifadə olunan
proqramlardan biridir. O, deməli, ingilis dili ya xarici dil, fransız dili olaraq, deməli, listening salmaq istəyirsiniz. Hansısa bir videonu yükləb, linkin atmaq istəyirsinizsə, bura linkin atırıq və seç düyməsini klikləyirik və ora listening daxil olur. Ən çox bu dinləmə mətnləri üçün istifadə olunur. Deməli, bu nə üçündür? Bu, deməli, testləri kopyalayıb 2 dənə testi düzəltmək üçündür. Ən çox vaciz istifadə olunan bütün testləri redaktə elədi, düzüldü, qoşduq yerinə yerləşdirdikdən sonra bunu daxil eləməliyik ki, testlərimiz yaddaşa düşsün. Bunu eləməsiz, bütün düzəltdiyiniz testlər hamısı boşa gedəcəkdir. Deməli, bu nə üçündür? Bu testin formasını, temasını dəyişmək istəyirsiniz, istəyirsiniz bu rəngdə, istəyirsiniz bu rəngdə tətbiq edin, bunu daxil edirik. Sonra burada ən vacib bu olan nədir? Testlərin cavablarını, düzgün cavablarını qeyd etmək üçün. Əgər bir şey sizlər üçün qeyd edim, əgər Google forumdan istifadə eləmək istəyirsinizsə, hökmən 2 cəmal tələb olunur. 2 cəmal o nə deməkdir? Məsələn, siz bu cəmalla daxil oldu və digərin başqasının cəmalı olmalıdır ki, siz variantların cavablarını, düzgün cavabları göndərə bilərsiniz. Yəni, burada elektron postun ünvanlarını əldə et, bunu daxil edirik. Əgər alınmırsa, bəyanada ola bilər, qısaldılmış formada bu tərəfdə də ola bilər. Ən çox bundan istifadə olunur. Kimə edirsiniz? Digəri olan başqa gmailimizi yazırıq. Başlıqsız formada bura, deməli, Azərbaycan dilindən düzəltdiyimiz testinin adını bura yazırıq. Forma dəvət etdiyimi forması qalır. Formanı elektron məktuba daxil edin və bura göndərin və düzgün cavablar orada qeyd olunacaq. Sonra burada cavablar. Cavablar bölməsi nədir? Düzgün cavabları da bura qeyd etmək üçündür. Burada belə bir işarə var. Cavabları bura düzgün cavabları qeyd edirik. İstəyirsiniz yeni cədvəli yaradın, istəyirsiniz mövcud cədvəli yaradın. Burada da 3 nöqtə. Yəni, cavabların yerini seçmək üçündür. Yəni, həmin bir şeydir. Cavabları yaradırsınız. Sonra burada cavabları endirmək istəyirsinizsə, məsələn, 50 də test düzəltmişsinizsə, orada cavabları qeyd edirik. Görə burada başqa bir şey nə qaldı? Məncə, başqa bir şey qalmadı. Yəni, bu Google Drive-ə daxil olmalıdır. Biraz internetdə problem var. Aha, bu nə üçündür? Ora daxil oldu. Siz düzəltdiyiniz testlər hamısı bura düşür. Deməli, burada görürsünüz ki, Azərbaycan Respublikasının Konstitusiya günü nə zamandır? Bu yuxarıda olan işarə biz daxil olanda düzəltdiyiniz testlərin hamısı formasıdır. Burada mən bayaqları başqa bir videoda qeyd eləmişəm. Məsələn, Konstitusiyaya aid bir test düzəltmişdim. Sonra burada görürsünüz ki, burada Azərbaycan dili biraz dumanlı düşüb, yəni testin bu forması budur. Əşyanın hərəkətini bildirir, adını bildirir, miqdarını bildirir. Yəni, məsələn, hazırladığınız testlər burada. Burada giririk, burada testlərə daxil oluruq. Məsələn, Azərbaycan dilindən düzəltdiyimiz testə daxil oluruq. Biraz internetdə problem var, yəni testə daxil olacaq. Burada bir səhifə açılacaq. Görünürsünüz ki, məsələn, isim nədir? Bura daxil oldu. Yəni, cəhdinin sesləri hamısı burada yerləşdirilmişdir. Diskimdə də burada 3 nöqtə nədir? Mənimlə paylaşılan bunlar heç ulduzlu edirik ki, yaddaşda qalsın. Yəni, bu qədər test, bugünkü izahlarımız bu qədər. Burada da belə bir formada var, yəni bu ikonlardır. Yəni, bu böyük kiçik forması vardır. Yəni,